Pasientin bu hissədə 4 ədəd dişi yoxdur. 4, 5, 6 və 7-ci dişləri yoxdur. İndi bura implant qoyaraq, implantasiya ilə dişlərin yoxluğunu bərpa eləməyə çalışacağıq. İki ədəd implant qoyduq, iki bu hissəyə, bir ədəd bu hissəyə. Burada bizim dördüncü dişimiz yoxdur, onun yerinə implant qoyduq, beşə qoymadıq, beşinci diş amma körpə olacaq. Altıncı diş və yedinci dişin yerlərinə implant qoyub, dikişlərimizi atıb, dikib çıxdıq. Yaş neçə idi? 63. 63 yaş, pasientin yaşı 63 yaş. Dişlər bugünə qədər yaxşı gəlib, amma indi bu hissədə dişimiz yoxdur. Bu hissədə yoxdursa da çəkilmiş dişləri, burada hüdudlanmayan da arxada körpə atmaq olunur. Belə implantla bərpa eləyib bitirəcəyik. Əməliyyat ağırlı oldu. Yox, danışa bilərsiniz, rahat danışa bilərsiniz. Qəşəng oldu, rahat. Çətinlik çəkmədiniz? Yox, yox, qəti. Elə, hə, keçmiş olsun. Yox, sağ olun, sağ olun.